Yeni il girəndən hamıya sual verir. Fərdi, yeni planlar nədir? Nə fikirləşsən? İnansız, mən heç nə fikirləşmirəm və nə fikirləşirəmsə anidən olur və sizinlə məsləhətləşirəm və yola çıxıram. İndiyə qədər etdiyim uğurlu layihələrin səbəbi odur. Əslində bəzi şeylər haqqında çox fikirləşmək lazım deyil. Ağla girdi, anidən et. Çox fikirləşəndə artıq insan bir şey etmək istəmir. Mənim prinsipim bu formadadır və yenidən bir ağlıma fikir gəldi. Yanvar ayının ikisi düşündüm. Dedim, mən Hindistana niyə getmirəm? Cənub-Şərqi Asiyaya niyə getmirəm? Taylanda, maraq oradadır. Avropada nə var ki? O qədər gəzmişik ki Avropanı. Və mən də düşünürəm ki, Əfqanistan, Pakistan, Hindistan, deyirsiniz, iyrənclikdir, ora-bura, ay qardaş, maraqlıdır da, maraqlı kontent üçün getmək lazımdır. Və hansı maşından gedim, həqiqətən çox fikirləşirəm. O, mənim üçün bu dəqiqə problemdir. Hədəfdə Qaz 24 var. Bilirəm ki, bunu sevmirsiniz. Deyirsiniz, sənin başına oyun gətirib getmə, eləmə. 07 var, 1-2 ay bitəcək. Amma istəyirəm o maşın hayifdir. Onu atamla bir səyahət eləyim. Atamın ürəyi hara istəyir, ondan harasa gedim. O maşını çox yormaq istəmirəm. Nivan var. Nivada düşünürəm ki, olub. Yeni Niva alım, yoxsa yox. Yəni, nə edeyim, nə? Siz təklifi verin, hansı maşınla? O yolda elə yollar var ki, orada heç Əfqanistanda yol yoxdur. Elə bir təhlükəli yollardır, off-road maşın lazımdır. Ona görə də Niva kimi bir maşın lazımdır. Amma biraz öz maşınımızda, yəni Sovet maşını, köhnə maşın nə ola bilər? Məncə Niva ən idealıdır, amma bu maşının triptik sənədi var. Onu İrandan almışam və o ölkələrə triptik sənədi olmadan girmək olmur. Yəni, bunun problemi odur. Və mən onu Niva üçün də çətinliklə olsa ala bilərəm. Gedə bilərəm Tehrana, onu alıb yenidən qayıdıb, yenidən yola çıxa bilərəm. Yəni, bu yox. Yəni, bu olmayacaq, dəqiqdir. Bunu çox güman ki, satacağıq və yeni hansı maşından eləyə bilərik, o haqda məlumat verin. Və bu iş böyük bir maliyyə tələb eləyir. Bilirsiniz ki, bunun üçün sponsor lazımdır. Sponsorlar da istəsələr, maraqlı olsa yazsınlar. Mart ayının sonuna yaxın inşallah yola çıxacağıq. Növbəti hədəf Cənub-Şərqi Asiyadır. İnşallah ora gedib birinci Hindistana qədər, sonra da Singapura, Taylanda, hətta Avstraliyaya qədər gedə bilərəm. Mən bunu deyirəmsə, bilirsiniz ki, Fərdi bunu eləyəcək. Çünki Yaponiyaya gedəcəm demişdim, alınmadı. Çünki bizim sürücülük vəsiqəsi ümumidə olar. Bizim sürücülük qaydalarını ölkələrində tanımır. Nə Cənubi Koreyaya, nə də ki, Yaponiyaya gedə bildim. Ona görə də növbəti hədəf Hindistandır, Cənub-Şərqi Asiyadır.